2018-ci ildə 500 ton barama istehsal edilmişdi. Bundan əvvəlki ildə 240 ton ətrafında. Bu illəri biz 800 ton nəzərdə tutur. Görürsünüz ki, dinamikə nə qədər böyükdür. Bu illəri Çindən 20.000 qutu hibrid barama qoydu toxumları gətirilmişdi. Və artıq inkubasiya prosesini keçdikdən sonra bizim 38 rayonda kümçülərimizə paylanmışdı. Bu ilki baramasının inkişafı ilə bağlı, dediyiniz kimi, ötən illəri Cənab Prezidentin iştirakı ilə bu damazlıq təhsil istansiyasının açılışı olmuşdur. Artıq bu da həm baramasının sayəsində məhsuldarlığa öz yüksək təsirini göstərəcəkdir. Həmçinin bizim qarşımızda qoyulmuş vəzifə fermerlərin yanında olmaqdaydı. Bunun üçün 38 rayonda, hər bir rayonda biz təlimçilər müəyyənləşdirdik Kənd Təsərrüfatı Nazirliyi tərəfindən. Yəni, bu sahədə ən yaxşı təcrübəyə, ən təcrübəli kümçülərimizin təcrübəsinə istifadə edərək bütün rayonlarda təlimçilər müəyyən etdik və hər bir təlimçi artıq bəsləmə prosesində, qurtların bəsləmə prosesində fermerlərimizin, kümçülərimizin yanında olacaqlar. Onlara zəruri informasiyalar verəcəklər, onları düzgün istiqamətdə yönəldəcəklər. Yeni yaranmış metodlar, yeni istifadə olunan metodlar, çünki bizim həmçinin elmi tədqiqat institutlarının əməkdaşları da həmin təlimçiləri, yəni təlimçilərin təlimi nihayətə keçirəcəklər ki, fermerlərimiz, kümçülərimiz rayonlarda daha da deməli, məlumatlanmış olsun. Çox sağ olun. İnan müəllim, sağ olun, təşəkkür edirik. Bu günlərdə sabiq nazir Əli İnsanovun da maraqlı açıqlamaları oldu, bir mənalı qarşılanmadı. Sizin buna münasibətiniz? Düzdür, Kənd Təsərrüfatı Nazirliyi ilə bunun əlaqəsi yoxdur. Ümumiyyətlə, hesab etmirəm ki, qeyd etdiyiniz şəxs sual bir mövzusu olmağa layiqdir, amma bir işdir ki, bunu vermişsiniz. Amma mən istəyərdim ki, buna bir Kənd Təsərrüfatı Naziri kimi deyil, sadə bir Azərbaycan vətəndaşı kimi cavab verin. Bilirsiniz ki, Əli İnsanov vaxtilə Heydər Əliyevin ən yaxın tərəfdaşlarından olub, onun sirdaşlarından olub, onun xidmətində olub. Və biz bilirik ki, Heydər Əliyev həyatı boyunda, yəni bu siyasi karyerası boyunda böyük insan olub və bütün səhvləri bağışlaya bilib. Ulu Öndər yalnız bir səhvi bağışlamayıb həyatı boyunca, o da xəyanətdir. Və Əli İnsanov Heydər Əliyevə xəyanət edib və Heydər Əliyevin ruhuna xəyanət edib. Ona görə hesab edirəm ki, bu günləri Cənab Prezident çox böyük bir müdrik addım atıb. O, Əli İnsanovu özü ilə mübarizəyə buraxıb. Xəyanətkar Əli İnsanov və Heydər Əliyevçi Əli İnsanov. Və düşünürəm ki, Əli İnsanovun güclü cəhəti ondan ibarətdir ki, onun yerinə başqa bir insan olsaydı, o, boğazındakı kəfəni çatı eləyib özünü asardı. Amma bu, ümkünə kimi onu etmir. Yəni, hesab edirəm ki, artıq o özünü ifşə etmiş bir insandır. Sağ olun, çox sağ olun. Təşəkkür edirəm.